Bu ilin daha bir yeniliyi isə pensiya, təqaüd və ünvanlı sosial yardımların artımı ilə bağlıdır. Belə ki, bunun üçün büdcədən əlavə 24% vəsait ayrılıb. Bəs bu məbləğ necə bölünəcək? Daha bir maraqlı məqam da ondan ibarətdir ki, dövlət başçısının ötən il təsdiqlədiyi yeni qanunla yaşa görə əmək pensiyası və yaşa görə müavinət arasındakı uyğunsuzluq aradan qaldırılıb. Pensiya yaşı ilə müavinət yaşı arasındakı hədlər eyniləşdirilib. Daha hansı dəyişikliklər var? Ətraflı Elvin Əliyev izah etsin. Yeni il sosial müavinətlərin verilməsində əhəmiyyətli dəyişikliklə yadda qaldı. Belə ki, qanunvericiliyə edilən dəyişikliyə əsasən, əmək qabiliyyəti olmayan şəxslərin siyahısında düzəliş edilib. Nəticədə yaş həddi 61 il 6 ay olan qadınlar və 64 il 6 ay olan kişilər pensiya almaq hüquqları olmadıqda yanvarın 1-dən yaşa görə müavinət alacaqlar. Dolayısıyla yolla burada bir əmək pensiyaları haqqında qanunla əlaqələndirmə aparıldı. Yəni şəxsin bildiyimiz kimi əgər pensiya yaşına çatdıqda onun pensiya hüququ yaranarsa, bu halda şəxsə pensiya təminatına imkan yaradan yaş həddində ona pensiya təyin olunur. Və əgər belə bir hüquq olmadığı təqdirdə şəxs artıq müavinət hüququna yararlanmış olur. Xüsusən pensiya almaq üçün kifayət qədər sığorta stajı və ya kapitalı olmayanlar bundan sonra yaşa görə müavinət ala biləcəklər. Belə insanların daha qocalıq müavinəti almaq üçün 67 yaşı gözləməyə ehtiyac yoxdur. İndiyə kimi sağlamlıq imkanları məhdud uşaqlara müavinət almaqda qanunvericiliklə məhdudiyyət qoyulmuşdur. Belə ki, əgər həmin şəxsin bir neçə müavinət almaq hüququ yaranardısa, onlardan yalnız birini seçə bilərdi. Lakin indi bu hal da aradan qaldırılıb. Ölkə başçısı tərəfindən verilmiş tapşırığa uyğun olaraq qanunvericiliyə edilmiş dəyişiklik nəticəsində sağlamlıq imkanları məhdud uşaqlar, əgər onlar həm sağlamlıq imkanları məhdudluğuna görə, həm də ailə başçısını itirməyə görə onların müavinət hüquqları yaranarsa, onlar hər iki müavinət növündən artıq istifadə edə bilərlər. Bundan əlavə, 5 və daha çox uşaq dünyaya gətirib, onları 8 yaşına dək tərbiyə etmiş qadınların müavinət almaq üçün yaş həddi hər uşağa görə 1 il azaldılır. Sağlamlıq imkanları məhdud uşağını 8 yaşına dək tərbiyə etmiş analar isə 5 il daha tez müavinət ala biləcəklər. Onu da deyək ki, bu kimi müavinət və təqaüdü almaq üçün heç kimə müraciət etməyə ehtiyac yoxdur. Çünki artıq 21 müavinət və təqaüdün rəsmiləşdirilməsi tam elektronlaşdırılıb. Ən kütləvi sosial təminat növü yəqin ki, bilirsiniz ki, Azərbaycanda yaşa görə əmək pensiyasıdır ki, hansı ki, onu alanların sayı 700 mindən çoxdur. Ona görə də yəni, onun əliyə görə əmək pensiyasının, yaşa görə sosial müavinatın özünün, uşağın anadan olmasına görə bir dəfəlik müavinat, fərdi təqaüdlər və bir sıra prezident təqaüdləri var ki, artıq onu vətəndaş proaktiv qaydada həyata əldə edə bilirlər. Bu il hərbi və xüsusi rütbəli şəxslərə, ailə başçısını itirən şəxslərə pensiya təyinatı da elektronlaşdırılacaq. Pensiya sahəsində aparılan islahatlar nəticəsində minimum pensiyanın artımı bizi MDB məkanında alıcılıq qabiliyyəti üzrə birinci yerə çıxartmaqla yanaşı, xüsusi şərtlərlə pensiya təyinatı olan hərbçilərimizi əhatə edən böyük bir kontingentdə də 30%-lik bir artım oldu və bu islahatların nəticəsində də ölkədə orta pensiya 15% 2019-cu ildə artdı, yaşa görə pensiya 15%, ən həssas olan əlilliyə görə pensiya isə 22% artım göstərdi. Onu da deyək ki, bu il müavinət və təqaüd xərcləri 982 milyon manata çatdırılıb. Ümumilikdə cari il bu sahəyə 1,2 milyard manat xərclənəcək. Bu isə ötən illə müqayisədə 24% çoxdur. Bu da onu göstərir ki, müavinət və təqaüdlərin artırılması bu ildə nəzərdə tutulur. Hazırda ölkə başçısının tapşırığına uyğun olaraq hesablama və təhlil işləri aparılır. Nəticədə vətəndaşın üzünü güldürəcək qərarlar qəbul ediləcək.